Azərbaycanda fəaliyyət göstərən siyasi partiyalar Amerika Birləşmiş Ştatlarının prezidentinin Qondarma Erməni soyqırımı məsələsi ilə bağlı mövqeyinə dair bəyanat yayıb. Bəyanatda bildirilir: Tarixi saxtaçarlıqlar üzərində qurulmuş Erməni dövlətçiliyi bütün dövrlərdə müxtəlif təxribatlarə əl atıb. On illiklər ərzində Erməni təbliğat maşını və onun havadarları Osmanlı imperiyasında Ermənlərə qarşı soyqırımı törədildiyini sübut etməyə və bütün dünyanı buna inandırmağa cəhd göstərib. Həqiqət isə odur ki, I Dünya müharibəsi zamanı, çətin döyüş şəraiti, daxili münaqişələr, aclıq və xəstəliklər üzündən çoxlu sayda erməni həyatını itirib. Lakin məqsəd yönlü şəkildə unutdurulur ki, həmin dövrdə ermənilərdən daha çox türklər həlak olub. Ermənistanın tarixi faktların saxtalaşdırılması və ekspansiya siyasəti yalnız qardaş Türkiyəyə deyil, uzun illər ərzində Azərbaycanə qarşı da həyata keçirilib. Təkcə 1918-ci ilin mart soyqurumu zamanı 12000-dən çox türk müsəlman öldürülüb. Onların çoxunun meyitləri tapılmayıb. Azərbaycan da fəaliyyət göstərən siyasi partiyalar hər zaman Qardaş Türkiyənin yanında olduqlarını bildirib. Qeyd etdik ki, bəyanatı ümumilikdə 48 partiyanın üzvü imzalayıb. Kamil Əmirli, Baku TV.